Veterilerim İlham Əliyeva, Mehriban Əliyeva. O toydan sonra pulu hesablayırlardı. İndi bunlardan milyardlar söhbət edir deyə. 3-4 tane maşın orada. Pul sayan maşın. Pulu sayır. İndi əlbəttə pul saymağa kömək eləyən aparaturan işlədənlər var. Bunlar da viskidən içirlər. İqamətgahda İlham Əliyevlə Mehriban Əliyeva bu dəqiqələrdə gecə bu saatda Zakir Qaralovu Pampersdi, Mampersdi və onun mavini olmuş Rüstəm Usubovu təcili çağırdırıblar. Həmən o pul sayılan yerə, həmən iqamətgaha, həmən villaya. Və dəyərli vətənlərim Mehriban Əliyeva o gəlin boğan kimi hoppanır belə üstünə deyir ki, siz kimsiniz? Haranın zibilləsiniz ki, toya pul yazılmamısınız? Deyib Zakiri de, Rüstəmi de pis günə qoydurubdu. Pis günə. İndi orada mühafizəçilər var. Adamın dalı geçələr, dalına bir təpik vur. Yani belə bak, belə izdiva, işkence eləyiblər. Dənətər deyim. Pis günə qoyurlar. Ve Mehriban da, İlham da içib piyan imiş. Belə o, indi rüşvətxor da olsa, oğraş da olsa, korrupsiyoner da olsa, məzələni pis günə qoyublar. Dəhşətli vəziyyətdə. Hələ şalvarının zadı deyir, aşağı ilətdiriblər. Pis günə qoyublar olsun. Sın, necə deyim, o meymun günə qoyublar. Deməli o oturub onların ikisini de döydürüblər hələ gözlərinin qabağında və müəyyən bir summa qoyulub, hələ onu bizə bilmirik nə qədər summa qoyulub ki, müəyyən bir summa qoyulub ki, təcili gəlməlisən aparata, yəni toy aparatı var. Toy aparatı hələ orada da. Toy aparatı elə bil ki, villanın həyətindədir. Toya yazılmayanlar, milyonu tamamlaya bilməyən məmurlar gəlib problem yoxdur. Gec də olsa toy aparatına pulu aparata yükləyə bilər. Orada yazır filankəs filankəs və nə qədər lazımdır pul.